Mən Əliyev İlxan Rüstəmoğlu, tikinti işlədiyim müddətdə Münasib Məhrəmovdan 467 min manat alacağım var idi. Bu, ondan pulu ala bilmədiyim üçün müəyyən yerlərə dəfələrdən şikayət elədim, amma şikayətimə baxılmadı. Rüstəm Yusubovun qəbulunda oldu atam, dedi ki, bəs bu fakt cinayət işidir, işinizə baxılacaqdır, işiniz nəzarətə götürülüb, amma baxılmadı. Mən dəfələrdən Nazirliyə ərizə yazsam da, şikayət versəm də işimə baxılmadı. Axırda getdim Daxili İşlər Nazirinin qabağında işimə baxılmadığına görə aksiya elədim. Özüm intihar eləməyə qəsd elədim, amma buna baxmayaraq işimə baxılmadı. Məni Səbari rayon polis idarəsinə çağırdılar. Orada dedilər ki, işinə yaxın günlərdə baxılacaqdır. Amma heç bir yenə nəticə olmadı. İkinci dəfə də yenə getdim Nazirliyin qabağına. Məni oradan götürüb apardılar Baş Mütəşəkkil Cinayətkarlara Qarşı Mübarizə İdarəsinə. Oranın rəisi Əbülfət müəllim mənə dedi ki, əgər sən bir daha belə bir şey eləsən, səni 10 il müddətində azadlıqdan məhrum edəcəyik, sən bir daha şikayət versən. Adını da qoyacaq ki, güya benzini polis əməkdaşının üstünə tökürsən və ölmə qəsdən səni 10 il həbs eləyəcəyik. Və bu müddətdən sonra bu qarantin vaxtı oldu, yəni heç bir yerə ərizələr yazsam da yenə də baxılmadı. Artıq Ağa Neymatlı Tullar küçəsində taksidən getdiyim yerdə məni tutub 30 sutka qarantin qaydalarını pozduğuma, bir də polisə müqavimətdən 30 sutka tutub həbs elədilər, inzibati həbs verdilər. İnzibati həbsdə olduğum müddətdə Baş Mütəşəkkil Cinayətkarlara Qarşı Mübarizə İdarəsindən Vasif müəllim yaxınlaşdı mənə, orada qəbul elədi, dedi ki, Münasib Məhrəmov bizim üçün heç kimdir, sən partiyadan, AKCP üzvündən istefa ver, sənin pulunun bir hissəsini çöldə verdirək. Yəni, bir dənə sən burada söz ver, pulunun bir hissəsini çöldə valideynlərinə verdirək. Və mən ona bildirdim ki, mən şəxsiyyətimi, şərəfimi pula satmıram, mən öz haqqımı tələb edirəm. Dedi, yox, sənə demirik ki, sən satqın ol, nə bilim, nə ol, sadəcə partiyadan uzaqlaş. Bundan razılaşmadım, dedim, mən öz haqqımı almağı bacarıram. Yəni, alacağım da, şikayətlərim də dayanmayacaq. Və mənə Vasif müəllim dedi ki, çıxandan sonra Münasib müəllimdən danış. O sənə ola bilsin, müəyyən bir hissəsini versin və mən orada da dedim ki, mən pulumun hamısını istəmirəm. Mənim də hal-hazırda borçlarım var, özüm xəstəyəm, onkoloji xəstəyəm, evladım xəstədir. Buna baxmayaraq, yəni heç bir tədbir görünmədi. Vasif müəllim sadəcə məni hədələdi ki, sən partiyadan istefa ver, sənin pulunun bir hissəsini verək, sənə Bakıda, Azərbaycanda heç bir yerdə iş verilməyəcəkdir, işləsən belə biz ona icazə verməyəcəyik və məni hədələdi, getdi, dedi, fikirləş, sözünü mənə deyərsən. Və orada sözümü dedim, dedi, təkrar qayıdıram, dedim, qayıtmağın ehtiyac yoxdur, mən sözümü dedim. Bayaqları Münasib Məhrəmova zəng vurmuşam ki, bəs Münasib müəllim, mənim vəziyyətim ağırdır. Pisdir vəziyyətim, özüm xəstəyəm, özümün borç xərcim var, bu vəziyyətdəyəm. Hərçənd ondan şikayət etməmişdən qabaq Münasib Məhrəmovdan onların restoranı, Azadlıq metrosunun yanında, Zümrüt restoranında görüşdüm. Orada mənə dedi ki, pulunun bir hissəsini dedi, 10-15 min dollar verim, vəziyyətim düzələndən sonra. Parabank var Təzə Bazarın yanında, o vaxt da Parabank idi, indi deyəsən adı dəyişirilib. Həmən banka verəcəyim var, ora verəcəyimi yekunlaşdırım, ondan sonra sənin pulunu hissə-hissə verərəm. Və mən dedim ki, yox. Mənim pulumun müəyyən bir qissəsinə, bir 40-50 minli ver, səndən şikayətçi olmayayım. Dedi, fikirləşib deyirəm. Sabahsız günü bir neçə dəvə zəyh vurdum, sonra yekunda dedi ki, verə bilmirəm. Bunu sözsüz ki, kimlərsə öyrətdi ki, Elxan Əliyev müxalifətçidir, onun şikayətinə baxılmayacaq və adam mənə atqaz elədi. İndi yığmışam ki, bəs Münasib müəllim, mənim pulumun bir hissəsini ver, özüm səhətimlə bağlı ciddi problemlərim var, nə bilim nə. Başlayır ki, boynundan atır, elə bilir ki, mən bunun səsini yazıram, nə bilim, nə indirəm. Bu səbəbdən də boynundan atır ki, heç nə eləmirəm, yəni vermirəm, nə bilim, nə inəmirəm. Dedim, mənə Baş Mütəşəkkil Cinayətkarlara Qarşı Mübarizə İdarəsindən deyidilər ki, sən onun özündən bir daha danış və sizə mən axırıncı xəbərdarlığımı eləyirəm, mənim pulumun bir hissəsini verin. Əgər verməzsə, evinizin qabağında gəlib, bütün mətbuatı yığıb, gəlib evinizin qabağında intihar edəcəm. Artıq iki dəfə elədim, mən əslində intihar etmək fikrində deyildim. Mən əslində mənim işimə baxılması idi səbəb. Əgər etməzlərsə də o intiharı edəcəm. Dedim, amma nəticə olmadı. Artıq bu üçüncü dəfədir, hökumət baxmır. Mən müxalifətçi olduğum üçün, AKCP üzvü olduğum üçün mənim işimə baxılmır. Və mənə və atama Tovuz rayon rəisi və prokuroru çağırıb deyiblər ki, oğlun çəkilsin, partiyadan çəkilsin, mövqeyindən çəkilsin. Sənin pulunun bir hissəsini biz alıb verəcəyik. Amma partiyadan çəkilsin və sözsüz ki, mən bura gələndə onun üçün gəlməmişdim, öz hüquqlarımı müdafiə eləmək üçün gəlməmişdim. Mən bütün Azərbaycan xalqının hüquqlarını müdafiə eləyirəm, zalıma boyun əyənlərdən deyilik biz. İndi demək istədiyim odur ki, əgər gələn həftənin 4-cü gününə qədər mənim işimə baxılmasa, Münasib Məhrəmov
tərəfindən mənə bir şey, mənim pulumun bir hissəsi verilməsə, həftənin 4-cü günlərinin 4-cü gününə qədər, ola bilər ki 2-ci gün olsun, 3-cü gün olsun, yəni maksimum 4-cü gününə qədər Münasib Məhərrəmovun evinin qabağında aksiya edəcəm, mətbuatı yığacam, aksiya edəcəm. Münasib Məhərrəmov kimdir o haqqda? Münasib Məhərrəmov 1993-99-cu ilə qədər aeroportun rəisi işləyib. Ondan sonra da müəyyən vəzifələr tutub, axırıncı iş yeri olubdur, dəmir yolu polisinin rəis müavini olubdur. Yaxın qohumları, qardaşlarını bilirəm, Nofel Məhərrəmov. Uzun illər Nizami rayonunun rəisi işləyib, sonra axırıncı işlədiyi yer Qubanın rəisi işləmişdi. Oradan da Vilayət Heyvozov nazir gələndə onun işdən çıxarıldı. Bir qardaşı Babək Məhərrəmov Ədliyyə Nazirliyində işləyir bu dəqiqə. Yəni hal-hazırda orada işləyir. Bunların hamısına da demişəm, hamısına da sözümü ismarlamışam. Sadəcə müəyyən qurumlar tərəfindən mənim pulumun verilməsinin qarşısı alınır. 2012-2013-cü illərə qədər, həmin illərdə biz işlədiyimiz müddətdə. Həmin vaxtlarda yanına getmişəm, gəlmişəm. Mən həmin illərdə təklif elədi ki, bir dənə 3 otaqlı remontlu ev verim. Bunun da qiyməti bir 150-200 minə yaxındır. Bunu verim məsələn bağlı. Mən həmin vaxtı razılaşmadım. Artıq indiyinə qədər mən ondan bir şey ala bilməmişəm. Onu sözsüz ki, hökumətin içindən, Daxili İşlər Nazirliyindən kimlərsə də bunu öyrədir ki, bəs müxalifətçidir, bu səbəbdən ona pul verilməsin. İlham Əliyevin də axırıncı çıxışında dediyi kimi, polis Azərbaycan xalqını qoruyur. Polis Azərbaycan xalqını qorumur. Polis ancaq hakimiyyəti qoruyur. Polis Azərbaycan xalqını necə qoruya bilər? Mən Azərbaycan vətəndaşıyam. Mənim haqqımı tələb eləyirəm, ona görə məni həbs edir, mənə şantaj eləyir ki, ay səni 10 il həbs elətdirərəm, nədir, mən öz haqqımı tələb eləyirəm. Mən yenə də son buradan səslənərək, yəqin ki, bu bütün sosial şəbəkələrdə bunu paylaşılacaqdır və buradan ünvanlayıram Prezident İlham Əliyevə, Daxili İşlər Naziri Vilayət Heyvozova, təcili mənim işimlə bağlı, mənim şikayətimlə bağlı təcili tədbir görülsün. Əgər tədbir görülməsə də 4-cü günləri, 4-cü gününə qədər istənilən yerdə mətbuatı yığıb, mətbuatın qabağında artıq intihar edəcəm. Artıq mənim bir yolum yoxdur, onsuz da mən xəstəyəm. Onsuz da pulumu, mənim də öytəliklərim var, borcum var, borcumu verə bilmirəm. Bir yolum yoxdur, ancaq mənim pulumu mənə şərtlə təşkil verirlər ki, sən AXCP üzvündən istefa ver, o səbəbdən sənin pulunu məsələn biz alıb verə bilərik. Mən sözsüz ki, onlardan razılaşmadım. Bu səbəbdən də həftənin 4-cü gününə qədər əgər mənim işimə baxılmasa, ya Münasib Məhərrəmovun evin qabağında, Münasib Məhərrəmovun bütün şəkilləri məndə var, nömrəsi, bütün şəkilləri var məndə. Əgər 4-cü günə qədər mənim işimə baxılmasa, şəkilini də sosial şəbəkədə paylaşdıracam, bilsinlər ki, bu zalim kimdir, bu maşinlikliyi eləyib, xalqa belə zülm eləyən adam kimdir və bunun arxasında kimlər durur? Sözsüz ki, Daxili İşlər Nazirliyinin müəyyən adamları, müəyyən rütbəli adamları. Bayaq deyirəm ki, yenə şikayətlərimi eləyəcəm, deyirsən, mən deyir, baş mütəşəkkildən qorxdurursan, yoxsa baş prokurorluqdan qorxdurursan, onlar deyir, mənim dostlarım, onlar mənə heç nə eləyə bilməz.